MTV'de akşam şovu. Mikael'ın təqdimatında akşamdan akşama. Axşamınız xeyir olsun, dəyərli tamaşaçılar. Həftə içi 5 gün olduğu kimi elə bu gündə mən Mikail Güləddinoğlu MTV-dən gəldim ki, elə canlı-canlı sizləri salamlayam. Axşamınız xeyir olsun Rauf və dəyərli musiqiçilərimizin hər biri. Bəli, bu gündə bir-birindən dəyərli qonaqlarımız var ki, onların avazı ilə Azərbaycan musiqisi üzərində səslənən mahnıları dinləyəcəyik. Eşq olsun operatorlarımıza, bütün heyətimizə və mən onların sayəsində burada görünürəm, onların sayəsində burada siz tamaşaçıları salamlayıram və təbii ki, davamlı şəkildə bir-birindən gözəl həm söhbətlərimiz olacaq, söhbətlərimiz daha doğrusu olacaq, eyni zamanda gözəl mahnılarla sizi salamlayacaq. Bəli, bu məqamda mən istəyirəm, elə heç yubanmadan, dəyərli qonaqlarımızdan dəvət edəm ki, Azərbaycan Respublikasının əməkdar artisti, bizim hər birimizin sevimlisi Nizami Abdullayev, xoş gəlib, səfa gətirib, buyursun. Axşamınız xeyir olsun Nizami müəllim, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Və çoxdan da görüşmürdük. Çoxdan da görüşmürdük. Çünki yeni mövsümdə görüşməmişik və bugün qismətdir ki, görüşdük və mən tam əminəm ki, hələ söhbət edəcəyimiz mövzular var. Mən bilirəm, bir iki gün bundan öncə də möhtəbər bir tədbir olub və həmin tədbirdə iştirakçısı olmuşsunuz. Özdə fəal iştirakçılardan həmişə olduğu kimi biri olmuşsunuz və bugün də həm o mövzuda danışacaq, eyni zamanda canlı-canlı ifalarımız olacaq. Digər qonaqlarımızdan mən istəyirəm dəvət edək, mən hər zaman söyləyirəm ki, onun avazında mən anonsu da yazanda hər zaman bu cür düşünüb yazıram ki, həmin sənətkar haqqında ki, onun səsində bir möcüzə var, bir gözəl ipək ifası var, bir gözəl avazı var ki, və bugün də Eldar Ələkbərov bizlərlə bərabər olacaq. Xoş gəlib, səfa gətirib, buyursun. Axşamınız xeyir olsun, Eldar müəllim. Süngərli mikrofonu buyurun, süngərli mikrofon. Axşamınız xeyir, çox dəyərli Mikail, mənim əziz dostum, darıxmışdım sizin üçün. Mən sizin rəhbərlik başda olmaqla bütün kollektivimizə can sağlığı arzulurəm və bu sevilən verilişinizə daha-daha uzun ömür, dəyərli sevgilər arzulurəm, ansamblı salamlayıram və Azərbaycanımızın qaymağı olan Nizami müəllim, bizlər baxıb örgənirik. Nizami müəllimi görmək çox şadam. Təşəkkür edirəm ki, məhz belə bir sənətkarı mənlə bir yerdə dəvət etmişsiniz. Çox sağ olun. Çox sağ olun, minnətdarım Eldar müəllim. Təşəkkürlər Eldar müəllim. Bir daha xoş gəlmişsiniz. Və bir qonağımızı hazırda dəvət edəcəm ki, əslində axşamdan axşama Mikailə proqramı ərsəyə gələndən, yəni mən MTV-də olandan ilk dəfədir ki, verilişin qonağı olacaq. Hansı ki, mənim digər aparıcılıq etdiyim digər televiziyalarda, televiziyada daha doğrusu aparıcılıq etdiyim verilişdə dəfələrlə olub. Özdə, belə deyək ki, mənim o verilişim həftədə 2 dəfə idi. Bir həftə gəlirdi, növbəti bir həftədə tamaşaçılar yazırdılar ki, Mikail haradadır. O qədər öyrəşmişdilər ki, mənim proqramımda tez-tez görsünlər və bugün də mənim üçün çox xoşdur və eyni zamanda nə xoşdur, Nizami müəllim, Eldar müəllim, o xoşdur ki, məhz İllər öncəki, belə deyək, artıq o işə başladı, mən onda şübhəsiz söylədim ki, öz-özümə də söylədim ki, qısa bir zamanda o avazı, o səsi səssada salacaq Azərbaycana. Əsas odur ki, mən də o vaxtı demişdim Nizami müəllim, dedim o insan inşallah uzalacaq ancaq dəyişməyəcək. Yox, dəyişməyib. Dəyişmədi. Dəyişməyib. Yondaydı. Bəli, və bugün də öz mahnısı ilə xoş gəlib, səfa gətirib, Arzu Qarabağlı gəlib.
Zahmet olmasa. Elə əyləş yerindən. Əyləş, əyləş. Mən əvəz yerə demədim də ki, Arzu Qarabağlı mən MTV-də olandan ilk dəfədir ki, nəhayət. Maşallah, bol olsun. Bir dəm toylardasan. Axşamınız çox-çox xeyirli olsun, hər xoş gördük hər birizi. Əvvəla mən gözəl sənətkarlarımızı salamlayıram. Mənim dostum Eldar müəllimə və Nizam müəllimi salamlayıram, musiqiçilərimizi salamlayıram. Tamaşaçılarımızın axşamı çox-çox xeyirli olsun. Mikail, sənin bu axşamdan axşama verilişin, düzdür, hərçənd ki, çox sağ olun, çox tez-tez dəvət elədiniz. Mənim vaxtım, zamanım olmurdu. Allah xalqımıza, cəmatımıza hər zaman xoş günlər nəsib eləsin, qismət eləsin. Çox xeyirli, uğurlu olsun, düşərli olsun sənin üçün. Mən düşünürəm ki, sən hansı televiziyada olursansa, ol, orada birincisən. Sənin verilişin birincilər sırasındadır. Təşəkkürlər, Allah sənə güc, qüvvət versin ki, hər zaman xalq tərəfindən sevilmirsən, hər zamanda seviləsən. Və bu təbii ki də inşallah belə də olacaq. Bəli, mən buradan təşəkkürümü bildirirəm operator dostlarımıza, bütün kollektivə, burada çalışan həmkarlarıma, hər biri birincidirlər. Çünki peşəkardılar, illərlə təcrübələri var daha doğrusu və adətən bizim belə deyək, burada 6 kamera, 4 operatorumuz olurdu və bugün mən 5-ci operatorumuzu salamlamaq istəyirəm. Xoş gəlib, Vüsal bəy, səfa gətirib və elə verişimiz başlayan andan bizi görüntülüyür. Var olsun. Heç nəyi nəzərindən qaçırmırsan. Olmaz ki, onda Mikail olmaz ki. Bəli. Bəli. Nizam müəllim, hər şey yaxşıdır, hər şey gözəldir və mən qeyd etdim ki, bizə qələbə yaraşır və biz o qələbəni günbəgün qeyd edirik, hansı ki o işğaldan azad olunan torpaqların həmin bir təqvimdə ki o tarix ki var və ayın 17-si, üzr istəyəm, ayın 16-si, bu ayın 16-si. Bizim tədbirimiz oldu. Bəli, Füzulidə. Yox, burada, Muğam mərkəzində. Burada Muğam mərkəzində, amma Füzulidə bir görüntülər var idi. Çox gözəl bir tədbir keçdi. Elə doğrudan da orada Şəhid Ailələri Cəmiyyəti, Veteranlar Cəmiyyəti təşkil etmişdi. Mən də dəvət elərlər ki, Nizam müəllim, gəl orada sən də bir ağız oxu. Mən də getdim, oxudum. Oğlum Ağabalan da dəvət elədik. Orada sonra bizim müğənnilər gözəl, Nadir Bayramlıdır, Eldənizdir. Ondan sonra Cahangir müəllim var, Qurbanov, o gəldi, oxudu. Oğlumla Cahangir müəllim patriot mahnıları oxudular. Qələbəyə gedən yollar və o mahnılardan oxudular. Çox gözəl keçdi və mən yenə deyirəm, mən dünyanın ən xoşbəxt bir insanıyam. Ona görə ki, Allah o günü mənə qismət elədi ki, Qarabağımız azad oldu, mən o günü bu 72 yaşında gördüm. Allah sizə ömür versin. Ona görə də o azadlığı bizə bəxş eləyən kim varsa, zəhməti varsa, hamısına minnətdarımız. Allah Azərbaycanımızı qorusun. Allah qorusun. Allah prezidentimizi qorusun. Allah prezidentimizi qorusun. Azərbaycan ordusunu qorusun. Azərbaycan oğullarını, o qəhrəmanlar. Şəhidlərimizə rəhmət olsun. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı diləyirik. Və veriliş başlayan məqamdan musiqiçilərimizə baxıram, sözlü adam oxşuyurlar. Niyə? Çünki bizim gözəl kitara ifasımız Raminin anasının bu ayın 22-sində ad günü olacaq. 22-si də şənbə gününə düşdüyü üçün biz elə indidən təbrik edirik. Biz də indidən təbrik edirik, təbrik edirik. Allah var eləsin. Mehbara xanım. Bəli, Mehbara xanımı oğlu Ramin də təbrik edir, mən Mikail Gülədin oğlu da təbrik edirəm. Aha, burada dayanım ki, bax, təbrikləri buradan ünvanlayayım, Raminin adına təbrik edirəm. Və sən də sözlə adıma oxuşursan, Rav. Axşamınız xeyir olsun, dəyəri dostlar. Buyur. Xalqımızın da axşamın xeyirli deyirik və biz Həcrin nəvəsi Həsənin ad günüdür. 7 yaş tamam olur, onu təbrik edirik. Bir də sabahları Ramin qardaşımızın gül balası Təranə balanın böyük bir təntənəli ad günün keçirdəcəklər. İnşallah, biz orada iştirak edəcəyik. Bütün ad günü olanları təbrik edirik. Eşq olsun dəyəri dostlarımızın hər birinə. Bəli, Eldar Ələkbərov, Eldar müəllim, bu mövsümdə ilk dəfədir görüşürük. Yoxsa? Tamamilə doğru. Bu mövsümdə, amma axşamdan axşama proqramında olmuşsun. Olmuşuq, bəli. Bəli. Ümumiyyətlə, mən tədbir demirəm. O tədbirlər olur, o heç. Amma hərdən deyirlər ki, yox, tədbir deyil. Məsələn, bəziləri də ki, tədbirdə
toy demək. Niyə ki, bu xalqımıza toylu bir saxtı günlər yaraşır. Mən bilən, belə deyək, bu mövsüm sizə düşərli olur. Çünki nə zaman sizə zəng eləmişik, toylarda olmuşsunuz. Maşallah, o boyda elimiz obamız var. Allah elimiz obamızı var eləsin, mükəmməl, əlbət ki. Amin. Yaxşıdır, hər şey gözəldir. İcazə ver, Eldar müəllimə, nəinki Azərbaycanda? İnan ki, bir neçə gün bundan öncə mən Azərbaycana kənarda bir məclisə dəvət almışdım. Orada da, yəni dəfələrlə olub ki, istər Surqutda, Krasnoyarskda, inanın ki, hər gidəndə bir vətəndaş, bir Azərbaycanlı mənə yaxınlaşır və bir ixtiyar olaraq deyir ki, Arzu xanım, Eldar müəllim mənim dostumdur. Məni mütləq orada Eldar müəllimlə calaşdır. Deyir, bir Eldar müəllimlə salmaq istəyirəm, o mənim əziz dostumdur. Eldar müəllim uzun illər yaşayıb Rusiyada, Surqutda uzun illər. Bəli, bu haqda yenə danışaq. Mən ifa etməliyəm də. Reklamlardan sonra. Hə, nə olar? Reklamlardan sonra. Yeni bir mahnım var, onu deyəcəm. Mahnı haqqında məlumat vermək. Reklamdan sonra deyək. Az sonra məlumat verəsiniz. Bəli, reklamlardan sonra yenə görüşürük. Qısa reklam fasiləmiz var. Reklamlar.
Ha, Eldar Bey, ilk defaydı bu mahnını ifa ediniz. Bəli, əzizim, mən bir daha sizlere teşekkür ederim. Bunu çok sayıda insanların xahişiyle ifa etmişim. O insanların karşısında mən baş əyirəm ki, məhz elin gücü selin gücüdür, Arzu Hanım. Mən danışdıqlarımın hamısını Nizami müəllim 100 dəfə onun dəyərini yaşayır və yaşayır. Daha bilir ki, el oba sevgisi nədir. Bəlkə də 100 min insanların xahişindən mənə ifa etdim. Bu cəlili havasıdır. İlk dəfə burada səsləndi. Mən öz ansambluma təşəkkür edirəm bu mahnı üçün. Bilirsiniz, bu musiqilərdə nə desəm var? Vokaldan tutmuş, estradadan tutmuş, nə bilim, bütün talih, tarix hamısı burada var. Ona görə insanlara mən təşəkkür edirəm ki, məhz onlar mənə xahiş elədilər ki, mən bunu sevəsəm. Ki onlar hiss ediblər ki, sizin ifada daha gözəl alınır. Bəli, və inanıram ki, bu da mənim yaşadığım bu həyatımda çox böyük bir mənə təkən olacaq. İminli bu hava. Məxsus bu zəlili havası. Bəli, təşəkkürlər. Mən istəyirəm bu məqamda sponsorlarımız haqqında məlumat verim. Daha sonra davam edəcək. Nizam müəllim, sizlərdən də ifa. İnşallah. Özdə canlı-canlı da ifalarımız olacaq. Elədir mi? İnşallah. Bəli. Dəyəri sponsorlarımızdan Oyal adı çəkiləndə mütləq şəkildə həm valideynlərin, həm də şagirdlərin, tələbələrin üzü gülür. Çünki yüksək keyfiyyətdən söhbət açırıq. Bax, Oyaldan hazırda təqdim olunan dəftərləri mən əlimdə tutmuşam. Üzərində Nizami müəllim, Arzu xanım, baxın Eldar müəllim, işğaldan azad olunan torpaqlarımızın adı var. Bəli, belə deyək, bax bu Ağdam. Füzuli ilə Qubatlı da var. Bax, burada bütün Qubatlı da var, Füzuli da var. Bəli, Qubatlını da bax siz. Bəli, bu dəftərlər yüksək keyfiyyətdədir, çünki Oyalın təqdim etdiyidir. Canım gözüm, Qarabağım. Bəli, Oyal keyfiyyəti Arzu xanım ilk toxunuşda hiss olunur. Yəni, vərəqə ilk toxunuşda hiss olunur ki, Oyalın keyfiyyəti var və birinci sinifə, yəni hazırlığa məktəbə qədər olan uşaqlar ki var, onlar da istifadə etsinlər deyə bu damalar bir-birinin üzərinə düşür. Yəni, gözü yormur. Bəli, və Allah bütün baraları sağlasın. Arzu xanımın da qızı bu il universitetə daxil olub, özü də ADA universitetinə yüksək balla. Təbriklər. Bəli, Oyaldan təqdim olunan ləvazimatlardan. Amin. Ləvazimatlardan bütün baralarımız bəhrələnsinlər. Təkcə dəftərlər deyil, bax burada rəsim albomu var ki, rəsim albomunun ilk belə deyək, elə vərəqinə toxunanda Oyalın keyfiyyəti hiss olunur və içəri üzündə baralarımıza nümunə göstərilib ki, bu nümunəyə baxaraq rəsim çəkə bilərlər. Və ən əsası, vərəq o qədər qalındır ki, nə qədər yağlı flamastır olursa olsun, digər vərəqə əksi çıxa bilməz rəsmin. Bəli. Çox qiymatlı, deyə Qubatlı. Bəli. Qarabağ. Üzəri patriotik ruhda qoy böyüsünlər bizim baralarımız. Təşəkkürlər Oyala, digər sponsorumuz. DSP-dir, bəli. Bilirsiniz ki, DSP bir dünya brendidir. Elektrik məişət avadanlığı içərisində birincidir. Və təbii ki, bugün də DSP Azərbaycanımızdadır. Paytaxtımız Bakı şəhərində Sədərə Ticarət Mərkəzi, Şirniyyat Bazarı 19-cu sıranın girişi mağaza 162-163. DSP-də nələr var, nələr? Yəni, elektrik məişət avadanlığına nə aiddirsə, hər birini yüksək keyfiyyətlə, özü də zəmanətlə DSP-dən əldə edə bilərsiniz. DSP-də... Mən almışam, ha, oradan. Bəli, almışıq, bərabər açılışında... Səndən sonra gedib, evdən gedib. Təbii ki, mən onu xüsusilə vurgulamaq istəyirəm ki, DSP-də həm toptan, həm də pərakəndə satış mümkündür. Eyni zamanda dsp.azərbaycan Instagram səhifəsində daxil olaraq daha dolğun şəkildə məlumat əldə edə bilərsiniz. DSP haqqında 070-777-0303 nömrəsi aktivdir. Əlaqə saxlayın. Təşəkkürlər DSP-yə. Bəli, davam edirik. Mən istəyirəm bu məqamda. Nizam müəllim, sizdən canlı-canlı bir ifanı dinləyək. Olar mı? Buyurun. Səyyah. Musiqçilər hazır olsunlar. Buyurun, tam mərkəzə. Nizam müəllim, mərkəzə buyurun. Bir gözə Səyyah təhsilcilər oxuyacağım. Müəllim, sizi də arzulayım. Mən çox şadam ki, bugün sizinlə bir yerim. Thank you.
yarıldın bir ilk baharda. Gönlümü aldın, otlara saldın bir ilk baharda. Pardasan hayarda, ay gülüm hayattasan harda. Gölgesinde otumuz ağaç var, döşünde gül yırdığımız yamaç var bala. Bizi koşa görmüş dostlar tanışlar, sen benden sorsalar ne diyeyim, ne diyeyim ay aman. Bir söz akır dilimden dodağıma, ay aman aman ay aman. Canan deyip can bilirdin sen beni, ancak bilir ki ehdin ne tez döner sen benden. Sorsalar ne diyeyim, ne diyeyim balayı, balayı. Aylı gece, aylı gece. Ay aman, ay aman. Serin külah göy çemen, saçan yasemen, ancak beni heyretlere gerg eden ne gönüldü ne yüreği sen, sen, sen ey. Aman ay derdimi, aman aman ay aman, ay aman. Gelmeyir namen, ne müddetti kesilip gelmeyir namen.
Ay boyu Serbinaz kurbanın oğlum. Ay boyu Serbinaz kurbanın oğlum. Gözlerim yollarda can intizarda. Gözlerim yollarda can intizarda. Sevgi bele olmaz kurbanın oğlum. Sevgi bele olmaz kurbanın oğlum. Emektar artisti Zami Abdullayev'den canı canlı bir ifa. Bəli. Seçilen bir avaz. Maşallah, maşallah. Seçilen bir avaz, bir ters. Necə? Bu yaşda. Bəli, mikrofona zəhmət olmasın. Yaş yaşdır ki, maşallah. Elə bir yaşdır. Sadəcə içində bir ney var, bir həzin bir səs var. Oxuyan belə olur, vallahi belə olur. Bəli, bəli. Bax danışmırlar, danışan da deyirlər danışdı. Bax belə olur oxuyan belə. Ürək oxumaq başqa. Yəni oxumayan necə olur? Oxumayan başqa cür olur. Yəni necə olur? Oxumayanları sən özün yaxşı bilirsən necə olur. Yox da mən Elnar Arzu yaxşı sən cavablandır. Diş həkiminin yanına gəl. Yaxşı bu günləri bizə də bu günləri daha çox gündəmdə olan oxumayanlardır yoxsa oxuyanlar? Elnar mən bu sualı cavablandırın. Bunu demirəm 100%, 50% ağlı olan da deyər ki, oxuya bilməyənlər. Oxuya bilməyənlər gündəmdədir. Əlbəttə ki, adam ortadadır da hamısı. 100% ortadadır. İndi 5% çıxmaqla da belə adamın Allahı var. Ancaq Elnar müəllim, gündəmdə olsalar belə, mən bir şey deyim də, artıq xalqın içindəyik də, xalqın arasındayıq. Demək olar ki, artıq cəmaatı aldatmaq mümkün deyil. Xalq seçir. O bir dəfə Allah eləsin seçimi tez bir dəfə aparır. Bir dəfə yəni inan Allaha and olsun. İndi bu deyəcəklər ki, Arzu danışır. Mən bilirsən. Yox, niyə ki reallığı söyləyirsən? Hə, Qurana and olsun. Bilirsən, mənə şikayət eləyirlər. Deyirəm mənim nəyim lazımdır? Ay Arzu xanım. Kim şikayət eləyir? Cəmaat. Aha. Niyə gedirəm elə? Mənə elə şikayət eləyirlər ki, elə bil mən onların dədəsiyəm, anasıyam, nə bilim nəyəm. Mənə şikayət eləyirlər ki, bu nə idi, nə bir abırçılıq idi, bu nə idi, biz nə səhv elədik, bu gətirdik. İnan ki, başlarına... Yəni, soylarına gətiriblər. Allaha anlıq, səhv eləyiblər də bilməyiblər də. İnsandılar da elə biliblər ki, elə budur, amma gələndə görüblər, yox o deyil. Allah eləsin, səhv eləyənlərin sayı azalsın. Azalıb, Eldar müəllim. Allah eləsin. Bax, Nizam müəllim oxudu, görürsün. Bilməyibləri. Görürsün, Nizam müəllim oxudu, oxuyandan sonra da ürəkdə qaldı, beyində qaldı. Və səs budur, ruh budur, doğrudan budur. Amma neyini, indi hər hən bir görkəm olduğu kimdir, hər hən bir talih qisməti var. O qismətlə barışmaq lazımdır, mütləq barışmaq lazımdır. Və həbiyyək Nizam müəllim ifa eləyəndə, tam ürəklə ifa eləyirdi. Mən orada hiss edirdim ki, Arzu xanımın da istər musiqiçilər müşahidə eləsələr belə, onların o reaksiyasını mən hiss eləyirdim. Eləcə də təbii ki, Eldar Əkbərovun. Nizami müəllim təbii ki, illərin sənətkarıdır.
hərdən belə deyək də, gənc nəsil, yeni nəsil belə deyək də, sual verir ki, bu mahnılar, bu ifa, bu tərs, məsələn, bu bir ifanın içində bana yey, biz onu Nizam Məlimdən eşitmişik. Hardasan, hardan oxuyanda elə bil, sanki o obrazda doğrudan da elə bil bir filmdə axtarır, hardasan. Yəni orada çox şey gedir, gəncliyim, sevdiyim, anam, torpağım, başqa Elə belə deyil, neçə dənə mahnı yazdırmaq lazımdır şübhadan bir qoz ki, gəlsin Nizami müəllim onu girişinə eləcə yaxınlaşsın. Girişinə. Eynən, eynən. Nizami müəllim, həm də eyni zamanda o məşhur bir niskinli mahnı ki var idi, şükür olsun Allaha ki, artıq o niskil, o intizar bitib, vətən oğlu ilk dəfə sizin ifanızda səslənir. O deməli, Eldar müəllim, o vətən oğlunun yaranmağı necədir? Mən elə bir ki, 96-cı ilə qədər Füzuli rayon mədəniyyət şöbə müdürü işləmişəm. Yəni, 96-ya qədər Füzulidə qalmışam. Ondan sonra gəldim Bakıya. Deməli, orada Dilağarda kəndi var. Orada oxuyurdum. Dilağarda, bəli. Yox, Böyük Bəhmənidə. Mən həmişə o sözlər var ya, yağlar köksünü talan, gəl bu, ay vətən. Onu muğamatda oxuyurdum, 90-cı ilə qədər. Bir günləri orada o Təbrizin mahnısı var ya. O Təbrizin mahnısını uşaqlar çalırdılar, mənim ansamlım. Gördüm ki, bu söz elə yerləşir bura, elə bir bunu boyuna biçilib. Bunu da yazan, bu şiiri yazan, adizə bir ingilis dili müəllimidir. Füzulidən Kürmamıtlı kəndimiz var, orada Ağaqulu müəllimidir. Allah ona rəhmət eləsin. O sözləri o yazıbdır. Ölə mızıldıya gördüm ki, yerləşir bu Təbrizimin musiqisinə. Dedim, mən o Təbrizimin musiqisini çalın, çaldılar. Başladım bunu oxumağa. Muzikatlar, Nizam müəllim, nə gözəl alındı. Götdüm Musaya zəng elədim, bir neçə ildən sonra. Dedim, Musa. Musa Musayevə. Hə, dedim, ay Musa, bax, belədir, mənim də sifarişim çatıb ona, imişdi də. Ki, denən Nizami Abdullayev deyir ki, Allaha şükür, ta Təbrizə zədə gedib gəldik. Tay indi vətən oğludur. İncimir ki, yəni deyirəm də, belədir filan, o da doğrudan da qulaq asmışdı filan, demişdi Nizami müəllim, əla. Doğrudan da, məsələn, bir neçə xaric ölkələrdə olmuşam, inanırsınız, onu necə qarşılıyırlar. Və zamanımız nə qədər var, dostlar? Aydındır. Mütləq şəkildə o məhşur ki, gəl boyuna qurban, ay vətən oğlu. Onu da istəyəcəyik. Düzdür, bugün intizar niskil bitib. Amma qısa olsa da, yəni reklamlardan sonra, amma reklamlara keçmədən öncə bir vədi verib reklamlara keçid alacaq ki, Arzu xanım, bir oyunumuz olacaq sizlə. Bəli, bəli. İndi nədir, niyədir, necədir? Yəni oyunlardan uzaq elə. Yox, bu yaxşı oyundur. Ərk eləyərək deyirəm də. Ərk eləyirsiniz, bu başqa məsələ. Mən inanmıram, Mikaildən bekar oyun çıxar. Yox, yox, yox. Nədirsə yaxşıdır. Mikail nəyəsə yaxşı olacaq, amma reklam.
Aralarından biri səsləndi. Teşekkürler Arzu. Bəli. Çok sağ olay Arzu Hanım. Ürəyim var olsun, səsim var olsun. Sağ olun. Sağ olun. Ve tabii ki Eldar Ələkbərovdan növbəti bir mahnını az sonra eşidəcəyik. Ama benim bir təbrikim var. Ben buradan o təbriki ünvanlamaq istəyirəm. Azərbaycan Respublikasının əməkdar artisti. Çok güzel insan. Bax, mən o insanın, o şəxsin adını çəkən kimi istər musiqiçilər, istərsə də sənətkarlarımızın hər biri söyləyəcək ki, bəli Mikayıl düz deyirsən ki, o insandan bir mənfi bir şeyi bir kəsdən eşitmək o mümkünsüzdür. Eşit, bəli. O Respublikamızın əməkdar artisti Ehtiram Hüseynovdur. Ehtiram, mən səni öpürəm, bağrıma basıram. Mən rayiyyətin adından da, bütün heyətimizin adından da səs rejissorumuz rayiyyəti nəzərdə tuturam. Təbrik edirəm əzizim. Həqiqətən də sən çox gözəl sənətkar, çox da gözəl insansan. Allah can sağlığı versin. Can sağlığı versin. Bəli, bəli. Mən Ehtiramı bağrıma basıb öpürəm. Ehtiram haqqında çox sözlər deyilib. Bir kəlim onu deyərəm ki, Ehtiram həm yaxşı insan, həm yaxşı sənətkar. Doğulanda sənətkar doğulur. Bəli. Ehtiram, səni öpürəm, bağrıma basıram. Mənim dəyərli qardaşım, var olasan, var olasan. Və bir təbrikimiz də var ki, səs rejissorumuz, efir səs rejissorumuz bayramın adından ünvanlayacaq. Kimin ad günüdür? Desinlər, mən də ünvanlayım. Fidan və Famil. O gözəl cütlüyün toy günüdür. Bu münasibətlə mən bayramın adından da, öz adımdan da təbriklərə qoşuluram, xoşbəxt olun söylüyürəm və məqamdır. Məqamdır ki, adətən mən belə deyək də, çox da şəkil çəkdirmə falan, hərdən belə ilmət üçün... Maşallah, sən özün şikilsən başdan. Təşəkkürlər. Şəkil çəkdirəndə məsələn, birdən poz verirsən də o şəkilə belə dayanıram, ya belə güya ki, güya mənim xəbərim yoxdur, çəkdilər. Və belə bir də görürəm, yazırlar ki, nə demək istəyirsən ki, yaxşı mənadaya, o nə, yəni o şəkildə sən nə demək istəyirdin? İndi biz də elə təsadüfən Arzu xanım Instagram səhifəsi falan, o şəkillər maşallah çoxdur. Baxdıq, dedik o bu şəkilləri ekran vasitəsilə göstərə görək, o şəkillərdə Arzu xanım nə demək istəyir? Diqqət ekrana. Aha. Fonda bir çox fotoaparat var, stop, dayan işarəsi var, kitablar var və Arzu xanım, belə deyək də, sadə bir geyimdədir, səhnə geyimində deyil və bu kitab və siz haradasınız? Yəqin burada haradasa, mən ailə ilə uşaqla birlikdə haradasa... Yaxşı, o, buradan görünmür, nə oxuyurdunuz orada? Kitabdır da, yəqin nəsədir, mənə bir... Hellas... Bəlkə arasında pul qoyurdunuz. Nə gəzir, mənim elə bəxtim kitabın arasında pul olur. Hə, siz kitaba qoymuşsunuz, da karta yerəkdir. Bəli, bəli, müasir dövrdür. Mən evləri köndənən yer tele tamaşasından stat gətirdim. Orada Allah rəhmət eləsin, Siyavuş Aslan deyir ki, kitab oxumaq lazımdır. Həl, las, amma əslində oxumur. Bəli, davam edək. Yenə kitab oxuyursunuz. Yox, yox, kitab oxumuram burada. Burada kitab oxumursunuz. Burada bilirsən nədir? Burada menüyə baxıram. Hə, menü kitabıdır. Menüyə baxırsınız. Sən onu hiss eləmirsən, Mükəl. Mən orada seçim eləyirəm. Baba, görsən. Yaxşı. Üzümdə də bir gülüş var. Yox, gülüş var. Hansı yeməyin adını görüb gülürsünüz? Yoxsa qiymətə baxıb güldünüz? Yox, hansı, nə bilim, valla elə bilim. Yəni, iki mənada qiymətə baxıb gülə bilərsiniz. Bir var ki, mən getdiyim yerlər, bu nə qiymətdir? Mən bu qiymətə. Bir də var ki, ayda, bu nə idi? Yox, indi bizdə... Bəlkə də uşaqlığını xatırlayırıq, laf dərinə gedə bilər. Elə yer var ki, biz də cibimizə uyğun yerə gedirik. Yaxşı, hansı yeməyə xoşlayırsınız ki, orada görmüşsünüz, gülürsünüz? Mən ümumiyyətlə xəmir xörəklərini çox sevirəm. Məsələn, xəngəl çox sevirəm. Xəngəli. Tellini buradan salamlayırıq. Hə, hə. Salamlar, Telli. Xəngəl dedim, deyə yadına düşməsin. Hələ vaxtı çox var. Yox, havalar soyuqda. Nə bilim, aşı xoşlayıram. İndi yəqin ki, orada onları yemərəm. İndi nəsə, indi adi bir nəsə yemək. Yox, mən xoşladığım da yemələr var ki, tez-tez evə zəng edirəm ki, onu hazırlasına, məsələn, italyan sayaq steakdir, sushidir. Yəni, mən evdən zə onları yeyirəm. Ağ adamlar onları yeyir. Diqqət növbəti fotoya baxaq. Arzu Qarabağlı nə düşünür burada? Adətən bu poz düşünmək
pozudur? Valla sen ne sual verirsen ki, ben ne bileyim ben orada ne düşünürüm. Xamis haradan bilsin ki orada ne düşünürüm? Ben ne bileyim Xamis, ben orada ne düşünürüm? Oradan bakanda hiss olunur ki, ey hayat sen ne kadar qəribəsən, dərin. Ama sırf, Eldar Məhəm, sırf elə şəkil üçün belə durmuşam. Hə, sırf şəkil üçün? Sırf şəkil üçün. Heç nə düşünmürsünüz ki? Görmüş üçün. O şey onu göstərir ki, ey hayat sen ne kadar qəribəsən, yana onu göstərir. Şəkil özü. Ey hayat sen ne qəribəsən. Onlar, onlar. Ya da ki, Sabah Şəmkirə toyum var, görən necə olacaq? Yəni o da ola bilər. Aha, diqqət növbəti fotoğraf. Evdən keçənləri deyirsən, ey. Aha. Burada, bura İsmaillıdır. İsmaillı rayonudur. Pünham əlimi salamlayıram. Pünham əlimin bir çəkilişi var idi, elə birlikdə idi orada. Elə orada bu ürək məmələşəm gəldi, orada şəkildir. Sadə bir şəkil. Sadə bir şəkil. Amma deyəsən, firavandır. Xoşbəxtdir sizin ürəyiniz burada. Çünki simanızdan görünür. Mən onsuz da xoşbəxtəm. Mən özümü çox xoşbəxt hiss edirəm bu həyatda. Ay, nə gözəl. Bəli, bəli. Xoşbəxtlərin sırasındayım. Allah hamımızı xoşbəxt edəsin. Amin, amin. Növbəti foto. Aha, güllər içində ağrı. Çiçəklər, çiçəklər mənim dünyamdır da. Çiçəklər. Yəni burada, burada, yoxsa sizin villanın həyatıdır, yoxsa? Hə? Yox, bizim villanın həyatı deyil. Vallahi hiç bilmiyorum. Hatıramaz. Bura bilmiyorum axı harada. İllər öncə çəkilən şəkillərdir. Daha bu köhnə şəkillərdir. 3 il, 4 il olar. Aha, aha. Növbəti fotoya keçid ala. Hamis, harada köhnə şəkillər var, onların hamısını tapmışam. Aha. Bu şəkil nə deyir? Yoxsa az bu köhnə şəkillərdir, hatırlamırsan? Yox, nə şəkil, şəkil nə deyir? Deyir şəkil. Şəkil kimi şəkildir da. Şəkil kimi şəkildir. Şəkil kimi şəkildir. Şəkil kimi şəkildir. Növbəti foto. Oo, Allah, bula, bilirsiniz neçə il bundan qabaqdır. Haradasa dünyada. Sağ ol, Eldar müəllim, çox sağ ol. Necə, bəşdəndir, yüksək, uzadan. Bir dünyanın xoşbəxti mənəm dünyada. Demək olar, bu haradasa bir 8 il öncənin şəkildir. 8 il öncə. Bəli. Görmürsən, çox gəncəm orada. Yox, dəyişilməm sən. Arzularla dəyişilməm. Bir də Allaha çox şükürlə var, o əlnası var sənə şükür. Şükranlıqla. Şükranlıqla, bəli. Şükranlıqla bir fotodur. Onsuz da mən hər zaman Allaha şükür edirəm. Çox şükran adamam, yəni dayanmadan şükür edirəm. Çox şükür. Bayaq elə Eldar müəllimdən o haqda danışırdıq ki, mən evdə evimin qapısının ruçkasından öpürəm, nə bilim, divardan öpən, ondan sonra stoldan. Yəni ki, deyirəm, ay Allah, sənə min şükürlər olsun ki, bu gözəlliklərə mənə qismət eləmsən. Yəni, hər şeyimə min şükür eləyən adamam, çox, sonsuz. O kəs şükür eləyir ki, o pilləyə, o dərəcəyə, əziyyəti ilə, zəhməti ilə gəlir. Bəli, şükranlıq ondan irəli gəlir, arzu. Eləməyə də bilər. Allahın bizə borcu yoxdur. Eləməyə də bilər. Eləməyəndən sonra, onun cavabını görür də. Bəli. Onun cavabını görür. Amma Allahın borcu yoxdur ki, əşi, bu elə mənim olmalıydı da. Xeyr, mən şükür eləməliyəm ki, hədsiz dərəcədə yenə versin Allah. Bəli. Yəni, mən onu, hə, bu elə olmalıydı belə, xeyr, elə deyil amma. Eşq olsun, bəli. Və növbəti bir foto. Aha, bura... Bura Misir. Misirdir. Egipt. Misirdir. Yaxşı, barmağınızla nə demək istəyirsiniz? Bax, Allaha and olsun, o mənim ideyam deyil. O fotoqrafın ideyasıdır ki, barmağım belə tutam. Yəni, demək istəyirsiniz ki, barmağımı dişləyək, yoxsa... Yəni, nə deməkdir? O kimdir ki orada? Əvvəl onu bilmək lazım. O kimdir ki orada? Yəni, bu müəllim kimdir? Müsürün... Böyüklərindən dudaq. Müsürün böyüklərindən. Böyüklərindəndir. Sən də Müsürün böyüyünü bax. Xamir, sən onu haradan tapmışsın? Növbəti fotoya kesin alaq. Bu bizim Müsür səyahətimiz. Bu da Müsürdür. Bəli. Bu da Müsürdür. Növbəti fotonu verir. Müsürdür, eyni şəkildir. Ha, yox, yox, bircə dəqiqə. Aha, bax, burada sən Müsürü lab oyun oyuncaq eləmsən. Gəh belə ehramlara, gəh. Ya, sən nə inəmək istəyirsən? Amma gör, elə... Bu nədir? O mənim ideyam deyil. O fotonu çəkənin ideyəsi. Bəlkə, Vüsalın ideyəsi. Ay, sağ ol. Vüsal, operatorunuz Vüsalın. Növbəti foto. Bu da şükranlıq, bu da. Bu da, bu, burada... Yoxsa, demək istəyirəm, siz mənə dəniz verin, Eyüb Yaqubovun.
Kalkarsın, dənizi çox sevirəm. Dəniz, bura Batumi şəhəridir. Burada klip çəkilişindəyik biz. Aa, Gürcistandasınız. Hə, Batumi şəhərindəyik. Burada bu da Qaradənizdir. Bəli, bəli, bəli. Burada yəqin mahnı gedir, yəqin musiqinin mahnının sözlərinə uyğun olaraq bəli, bəli, bir mizandır, etmişsiniz. Digər çəkiliş zamanı çəkilən bir fotodur. Bu da həmin klipdən olan bir. Bu da Gürcistandır. Bəli, bəli, oradan olan bir fotodur. Aha, bu sonuncu şəkildir və bu sonuncu şəkilə nə deyə bilərsən özün-özünə? Bu fotoda arzu nə deyir? Nə deyir ki, arzularına çatdığına şükür edir, ona görə də giyinib də. Eldar Ələkbərov, təşəkkürlər ki, Arzu Qarabağlının fotolarına baxaraq öz rəylərinizi bildiriniz. Valla nə deyim, Mikal, mən özümü bir xanım kimi çox xoşbəxt hiss edirəm. Yəni, xanım olaraq, bir ana olaraq çox xoşbəxtəm. Allah bu xoşbəxtliyi mənə çox görməsin. Amin, amin. Və alo deyirəm, telefon xəttində tamaşaçımız var. Alo. Alo. Biz sizi eşidirik. Salam əleyküm. Buyurun. Salam əleyküm. Siz televizorunuzun səsini aşağı edin, aşağı, aşağı. Telefon xəttində, telefon xəttində bizim hər birimizin sevimlisi hava soyuyub və xəncəl havasıdır. Aşağı yarışın televizorumuz. Nelli, axşamın xeyir olsun. Axşamınız xeyir, necəsiniz? Siz necəsiniz? Biz əlayıq, səsinizi eşitdik, laf yaxşı oldu. Mən də əla, aşıq adam nətər olar saz kimi, iki nəfər bir-birindən soruşur, kefin sazdı mı, sana bir söz deyə bilərəm mi, gedib bir xəngəl yiyə bilərik mi, heç demirlər kefin klarnetdi mi, saksafondu mu, deyirlər kefin sazdı mı, əla, sizin də kefinizin saz olmağını arzulayıram. Və orada gözəl qonaqlarınız var, onu salamlayıram. Hər kəs bir dəqiqə döylü, məni yığır, telli. Mikail səni salamlayır, xəngəl deyir, nə deyir o? Deyirəm ki, daha havalar soyub, ona görə deyirəm. Bəli, yox, Arzu əvvəl dedi ki, ən çox sevdiyim, belə deyir, yeməklərdən, təamlardan xəngəldi. Dedim, telli bizə baxırsa, vəssalam. Bəli, mən orada o qədər gözəl qonaqlar dəvət eləmişsən, Mikail. Orada gözəl insan, nədir bu, Eldar Ələkbərov, Arzu Qarabağlı, sonra bizim ustadımız. Nizami Abdullayev, bəli. Bəli, Nizami Abdullayev, hər birisini salamlayıram. Onlara can sağlığı arzulayıram. O qədər ekranları gözəlləşdiriblər ki, Eldarın oxumağı ümumiyyətlə, bilmirəm, o bilir ki, mən onu çox sevirəm, Arzu xanımı çox sevirəm, Nizami Abdullayev, onun da öz yolu, yəni hər kəs deyir ki, bu Nizami yolu oxuyur. Biz də səni çox sevirəm, Allah sənə dəyməsin. Hər insana da elə deyilmir, Mikail. O gözəl insandı, gözəl ustadı, Allah var eləsin, Qarabağlıdır, eşq olsun Qarabağımıza. Və sizi bir daha öpürəm, bağrıma basıram. Çox sağ olun, mən də sizi salamlayıram. Hər kəs məni yığır, telli, Mikail sənə salam göndərim. Minnətdaram, minnətdaram xanım. Sabah bir xəngələ, ürəyiniz daha vaxt istəsə, bütün başının dəstəsini götürüb gəlib, biz xəngələ gedə bilərik. Sən bilirsən, bu yaxınlarda da elə toydaydıq bərabər. Bəli. Onda da demişəm ki, Mikail, haçan istəsən, məni yığ. Rejissorumuzu da salamlayıram, biz o da deyir, küsmüşəm, niyə efirə gəlmirsəm, deyirəm, Allah qoysa, bir az toylar azalanda gələcək. İnşallah, tək ki, toylu bir saxtı günlərimiz çox olsun, telli, var ol. Allah köməyən olsun, Allah nəsib elədi, qapınıza toya gəldi, inşallah, yenə dəvət edərsən, inşallah, yenə toya gələdi. İnşallah, telli, öpürəm, bağrıma basıram səni. Tamaşaçılarımız adından da təşəkkürlər ki, bizim efirimizə zəng elədin. İnşallah yaxın günlərdə elə canlı-canlı görüşəcəyik axşamdan axşama Mikailə proqramında. Təşəkkürlər. Aşıq Telli idi telefon xəttində və bir az bundan öncə, yəni fotolara siz rəy vermədən öncə Arzu Qarabağlının fotolarına, hansı ki Arzu Qarabağlı yalnız mənlə bərabər baxdı fotolara. Yəni öz fikrin az mənada bildirdi. Amma xüsusi bildirdi ki, mən xoşbəxtəm də. Ən əsas
bir ana, bir qadın ki vurğulayır ki mən xoşbəxtəm. Bundan o tərəfəsi yox. Bəli, yoxdur. Həqiqətən. Yəni o çəkilən şəkillərdə belə deyim də, indi şəkili üzr istəyirəm ki bağışın, yəni harda şəkili yas yerində qeyb oturub şəkil çəkdirmirsən, şəkildə bir xoş gündə, xoş anda, nətər deyim, bir ailə ilə, əzizlərlə, doğmalarla, gözəl məclislərdə çəkdiririk. Yəni mənim də çəkdirdiyim şəkillərdə başqa heç bir məna, sadəcə şəkil xatirinə hə durursan ki, səliqəli mənim şəkilimi çək. Yəni xoşbaxtanə. Bəli, xoşbəxtlik. Eldar Ələkbərovun vaxt zaman varmı növbəti bir mahnısını dinləyək? Varmı zamanımız? Var. Mikail, zamanımız var. Mən, odur ki, məlumat verək daha sonra ifə. Allah öləndərinə rəhmət eləsin. Nənə rəhmətlik sənə deyib ki, telini çəkim ay Mikail. Telini çəkim ay Mikail. Telini çəkim yəni. Anneannən qurban, telin nə qəşəngdir. Mənim telimi Sulduz usta çəkir. Amma mənim nənəm onu deyirdi. Bax, o teli belə yaraşıqlı eləyən bir dostumuz var da Sulduz. Bəli. Saatlı balası. Mən onu salamlayıram və onun gözəlliyi ondadır ki, o sənətinin sənətkarıdır. Yaxşı dostdur. Bir də ən gözəl xarakteri odur ki, gözəl musiqini bilir o. Musiqini çox gözəl bilir. Bəli. Mən deyərəm ki, bəlkə 80 var Arzu xanım, doğrudan deyirəm, 80 var musiqistlərdən daha onunla rahat söhbət eləmək olur. Onun bir sevdiyi bir ifa var. Ey yar, sevmirdim ki, qəlbimdə mənə demişdi, dedi Eldar Ələkbərova deyəcəm, xahiş eləyəcəm. Mən buradan Sulduz ustamı mən də salamlayıram. Elə məqamdır. Elə mən bu məqamda da təşəkkürümü bildirirəm. Ulduzların seçimi Sulduz, mənim dəyərli dostum. Təşəkkürlər. Saç düzümünə görə çox suallar verirlər ki, necədir? Axı sənin saçın buruq-buruqdur. Bunu kim alındırır belə? Deyirəm Sulduz usta. Təşəkkürlər. 055 210 39 15 nömrəsi ilə əlaqə saxlayın Sulduz usta ilə. Təşəkkürlər Sulduza. Bəli. Növbəti bir ifa, sevdiyimiz bir ifa səslənəcək. Eldar Ələkbərovdan. Thank you.
bilirəm çəkilim gəl Thank you.
dünya təzə Zıxmışam yükseğinə Gözümdə dünya təzə Gözəllərdə göz gözədir Gözlərin gəzir səni Axtarır gözün səni Gözəllərdə göz gözədir Axtarır gözün səni Gözlerim geldi sen Ben asımam senden Ayrılmışım diyebilir Ben asımam senden Ayrılmışım diyebilir Yine özümden habersin Gözlerim Gezir seni, aktarır gözüm sen. Yine yüzümden haber, aktarır gözüm seni. Gözlerim gezir seni, gözlerim gezir seni. Aktarır gözüm seni. Canan, üzül istedim. Mikrofonu istedim. Birinci okuduğum mahnı, Allah rəhmət eləsin o lirik mahnı Razim Paşayevindir. Onu 10-cu sinifdə oxuyanda Füzulidə yazır. Onun ilk oxucusu mən olmuşam. İkinci mahnı da Allah rəhmət eləsin Baloğlan müəllimindir. Mən yenə də bayaq sözümə qayıdıram. Mikail müəllim çox sevinirəm ki, bir günlər yıllar müəllimlə, Aldı xanımla, gözəl sənətkarlarla bir yerdəyik. Sağ olun, var olun. Teşekkürler Nizami Mərim. Çok sağ olun, var olun. Bayağı sponsorlardan danışanda dəftərlər kalmıştı diye yığıram. Arzu da deyir ki, niye götürürsən? O vaxtı kent toyları var idi. Mən də elə bilirim, siz de pul yığansınız, pul yazdırırlar. Mən də dəftəri götürürəm də. Bəli, devam edirik, ama... Ömründə bir dəfə bir hədiyə vermişdir, onu da almaqdan gedirsin. Hədiyə belə olmur, bizdə hədiyə bir dənə olmur. Aha. 200 gram. Belə o tamaşada var. Evləri göndərə yadır. Bizdə bir sumka. Bizdə bəli çamadanla olur. Bəli. Bəs özdə hədiyyə də o yaldan olanda, DSP-dən olanda o çanta ilə olur. Az sonra sponsorlarımız haqqında məlumat verəcəyik, amma istəyirəm SMS-lər var ki, bizi izləyən tamaşaçılar var. Bizim prodüserə yazıblar. Prodüser də bir-bir ötürür mənə ki, mən Orada yazırlar, sizden xahiş edirik, Eldar Ələkbərovdan ana mahnısı oxuyardı. Sonra bir tamaşasımız yazır ki, Salam Sabah daim qızı Sənəm ilə Rüfət bəyin Füzulidə toyudu. Onları Hüseyin və Ülkər adından təbrik etməyinizi xahiş edirik, təbrik edirik. Sənəm və Rüfəti xoşbəxt olsunlar. Salam, axşamınız xeyir olsun, Mikail bəy. Xahiş edirəm, bacım oğlunun doğum günü olacaq. Öz adımdan nənəsi Ağabacı xanım və babası Malik İsmail bəyi təbrik edirik. Xahiş edirəm ki, qeyd edəsiniz. Bəli, qeyd etdim. Eyni zamanda yazırlar, axşamınız xeyir Mikail bəy, daimi izləyicinizəm. Ataman bəy, Quba Cimi kəndi. Çimidir, Cimi kəndi. Bəli, Cimi kəndi. Qonaqlarınızı salamlayıram. Qonaqlarınız ana muğamı səsləndirsinlər bir yerdə. Zamanımız olarsa səsləndirərik. Və bir tamaşaçımız da yazır. Salam Mikail bəy, axşamınız xeyir. Sizi Tovuzdan izləyirik, qonaqlarımızı salamlayırıq. Hər üçü də gözəldir. Eldar bəy də xüsusi olaraq yəqin tanıyar Tovuzlu xanəndə İsmailin qızı xahiş edirəm. Baş sarıtel ifa etsin. Tovuzlu İsmailin qızı. İsmail müəllim sözün həqiqi mənasında bozalğanlı İsmail Çox böyük sənətkardır. Sözün həqiqi mənasında böyük sənətkardır. İsmail müəllim bir dünyadır. Əlbət ki, İsmail müəllimi tanıyıram. Allah ona can sağlığı versin. Biz oxumağı İsmail müəllimdən öyrənmişik. Yəni bu aşıq musiqilərinin. Bəli, bəli. Yazıb ki, mütləq şəkildə Eldar müəllim bizi tanıyır. Bəli, təbrikləri, bir təbrikimiz də, yox, bir salam, Bərdədən bizi Elgiz salamlayır. Arzu xanım salamlayır. Tanırsınız da Elgizi. Bəli. Elgiz bir ürək şəkli də göndərim. Çoxlu-çoxlu salamlayırıq. Bütün bərdəlləri və Elgizi də salamlayıram. İmkan olarsa, bəli, mütləşəkli o başlarıq elə də
səsləndirək. Hələ zamanımız var. Amma mən istəyirəm ki, Arzu xanımın növbəti bir ifası səslənəcək. İfadan sonra sponsorlar haqqında məlumat verəcəm. Arzu xanım, buyurun. Səhnə sizin, meydan sizin, belə deyək. Təşəkkür. Bütün sevənlər qovuşsunlar, kim ki kimin nəfəsidir, bəli, bir-birini sevsinlər, tək ki həvəsi yox, nəfəsi olsunlar, bəli, əsas, bəli, bəli, həvəs, mənim elə bir şeirim var da, sən mənim həvəsim yox, nəfəsimsən, təzə yazmışam da, mikrofona danışın, təzə yazmışam. Sənin şeirlərin bir aləm, həqiqətən, bu yaxında bir şeir mən... Bir şeirimi yazmışdım, də gördüm ağzı. Həmən mənə göndər dedim, Mikail göndər mənə, həqiqətən. Olsun onlar mahnıya çevirirsin, Mikail. Allah and olsun, İlqar müəllim, o qədər hisslərlə yazmışdı şeiri. Bax, Quran haqqı, mən dəfələrlə dinlədim, dedim, Mikail mənə göndər mütlə. Seçdə bir söz, Azı xanım, xarş edirəm, seç. Yox, siz melodiyanı verin mənə, görün mən ona nə sözlər yazaram.
Melodiyanı siz sadece verin bana versin. Mikael Bey sen neydi Yıldırım? Ben de ki yani seç deyir, sözlerimi biri seç. Yani duet için deyir, ben bilirim. Duet için, duet de yazarım. Sen mütlə bir tane duet deyir. Onu da bazardım. Onu da bazardım. Söz verdin abi, burada milyon. Söz verin, melodiyanı verin. O melodiyaya daxil olun. O dünyaya daxil olun, vəssalam. Yaxşı. Vəssalam. Baş saatı alınacaq yoxsa elə alınacaq reklamlardan sonra. Amma reklamlarımız az sonra reklamlar var. Daha sonra yaxşı. Bəli, baş saatı ifa edəcəksiniz. Dəyərli sponsorlarımızdan yenə söhbət açacağam ki, Oyal, sadəcə olaraq Oyal deyən kimi yada nə düşür, keyfiyyət düşür. Çünki Oyal məktəbli ləvazimatları çox keyfiyyətlidir və mən bu termosları hər dəfə görəndə deyirəm, ayala, bizim zamanımızda bu termoslar yox idi də. Su, çay da, yəni istiliyi də termosdur da, termosdur. Bəli. Bax, asanlıqla açılır, bağlanır, Oyaldan təqdim olunur. Özdə üzərində cizgi filmlərinin obrazları var. Məsələn, əlimdə tutduğum Tıxtıq xanımın obrazı var. Bu, qız balalar üçün nəzərdə tutulub, oğlan üçün də nəzərdə tutulan var. Bu, zaten rənginə görə bilinir ki, qız uşaqları üçün nəzərdə tutulub. Qiyməti çox münasibdir, çantaya da çox rahat şəkildə yerləşir. Bundan əlavə, mən xüsusilə vurgulamaq istəyirəm, bax, qayçıları burada o gözəl balalarımız... Dərs zamanı müxtəlif fiqurlar düzəldirlər. Birdən ola bilər ki, əla toxunsun. Amma vərəqə asanlıqla kəsə bilən, Oyaldan təqdim olunan bu qayçı ələ heç bir ziyan təsir göstərə bilməz. Bəli, çünki Oyaldan təqdim olunur və Oyalın təqdim etdiyi yapışqan da var ki, çox keyfiyyətlidir və bir dərs mövsümü boyu istifadə edə bilərlər bizim baralar. 35 qram hazırda əlimdə tutduğum bu yapışqan il boyu baralarımıza bəs edəcək, baralarımızın dərsi üçün nəzərdə tutulan təbii ki dərslər üçün. Digər sponsorumuz DSP Azərbaycanda. Bilirsiniz ki DSP bir dünya brendidir və artıq DSP Azərbaycandadır, paytaxtımızdadır. Sədərə Ticarət Mərkəzi, Şirniyyat Bazarı sıra 19 mağaza 162 163 ünvanında əldə edə bilərsiniz. DSP deyəndə nə yada düşür? Elektrik məişət avadanlıqları, hər biri yüksək keyfiyyətdə, hər birinə də zəmanət var. Bundan savayı, mən hər dəfə vurğulayıram DSP haqqında danışanda ki, DSP-də həm topdan, həm də pərakəndə satış mümkündür. Eyni zamanda dsp.azərbaycan Instagram səhifəsinə daxil olun. Siz yetər ki, daxil olun və görəcəksiniz ki, orada tam geniş şəkildə məlumatlar var. DSP haqqında 070-777-0303 nömrəsi aktivdir. Əlaqə saxlaya bilərsiniz. Təşəkkürlər DSP-yə. Bəli, digər təşəkkürüm Mahir Meybel salonundadır ki, studiyamızda olan Divan Kresto Mahir Meybel salonuna təqdim olunur. Şəxsən Hacı Mahur dostuma dərin təşəkkürlərimi bildirmək istəyirəm. Bizə yaxından köməklik göstərdiyi üçün. Telefon nömrəsi 050-634-88-09. Təşəkkürlər. Bəli, hazırda reklam fasiləsidir. Reklam fasiləsindən sonra yenə gözəl ifalarına qayıdacaq, amma ansamblımızın müşahidəti ilə. Reklamlar.
Teşekkürler Rauf, teşekkürler ve ansambl heyetinin her bir üzvüne var olun, çok sağ olun söyleyirəm. Ve hiç yubanmadan Eldar Ələkbərov biraz bundan önce, yani reklamlardan önce mən SMS'leri okuyanda vurguladım ki, bizi Tovuzdan izleyirlər ve orada rica ettiler ki, bir baş sartel səsləndirəsiniz. Bu ifanı da yeni okumuşam. Buyurun, dinleyin. Buyurun.
başkadan mana Teşekkürler. Eldar Ələkbərovdan başları tez səsləndi tamaşaçılarımızın xahişi ilə və Nizami müəllim, mən istəyirəm növbəti bir ifanı sizdən eşidək. Çünki verilişimizin belə deyək, sonlarına yaxınlaşırıq və sonda Arzu xanımın ifası ilə yekunlaşdıracaq. Amma hazırda dəyərli sənətkarımızdan yenə canlı bir ifa. Elədir mi? Buyurun. Buyurun, heç yubanmadan. Zamanımız azdır, dostlar. Bir gözəl mahnı oxuyacağım. Buyurun. Mikrofonunuz var. Hə. Ana sifariş edir. Bir ağızda ana şeir o. Siz səsləndirin. Səsləndirin. Buyurun. Buyurun, buyurun. Dünyada bala
Sen ki yoksan demek yoktur dünyada. Teşekkürler Nizami Abdullayev, Respublikanın Əməkdar artistindən yenə canlı-canlı ifa. Dəyərli tamaşaçılar, ben bu məqamda sizlərlə sağollaşıram. Amma verilişimizin yekunu deyil. Çünki sonda Arzu Qarabağlıdan yenə gözəl bir ifa dinləyəcək. Nizami müəllim, teşekkürler. Dəvətimizi qəbul etdiniz, gəldiniz. Çox sağ olun. Arzu, var ol, sağ ol. İlk dəfə idi ki, mənim bu proqramımda gəldin və mütəmadi şəkildə yenə görüşəcəyik. Eldar Ələkbərov mənim dəyəri dostum. Bəli, mən bunu tam ürəkdən söyləyirəm. Çünki bizim də sıx simsar dostluğumuz var həyatda. Eşq olsun deyirəm, təşəkkürlər. Dəyərli musiqiçilərimizə. Sağ olun, var olun. Bizim operatorumuz Rayət qardaş oğlu. Var olun, əzizim. Hər bizi, bütün komandanı salamlayıram. Kollektiv, var olun söyləyirəm və Arzu Qarabağlının avazı ilə yekunlaşdırırıq. Sağ olun, salamat qalın. Saçım tergül kimi, bir evim var könül kimi, bahar çalıp
çiçeğinde, ruhum gülleçeğinde, ay bir yarın üreyinde, biten eşkim, biten eşkim, eşkim ruhum çiçeğinde. Oyal Mektebli Levazimatlarının DSP Elektronik'sin sponsorluğuyla akşamdan akşama bitti.